Post müharibə dövründə 3203 şəxsə sosial psixoloji dəstək göstərilib. Bunu Əməvi Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov ötən il sosial sahədə görülən işlərə və 2021-ci ilin sosial hədəflərinə dair keçirilən mətbuat konfransında bildirdi. Bu şəxslərin, vətəndaşların doğrudan da bu dəstəyə böyük ehtiyacı var. Bilirsiniz ki, son həftələrdə bəzi hallarda belə şəxslər görürsünüz ki, özlərinə sui-qəsd cəhdləri də olur və ona görə düşünürük ki, bu məsələ diqqətdə saxlamalı. Məhz bu baxımdandır ki, 13 yanvarda keçən həftə ölkə başçının dəstəyi ilə yeni bir qaydalar qəbul edilmişdir ki, sosial psixoloji dəstəyin tətbiqi dair yeni bir proqrama başlanır və bu proqramda yalnız Əmək Nazirliyi deyil, digər qurumlarda, həm Səhiyyə Nazirliyi, həm Təbib, həm digər qurumlarda çox yaxından iştirak edəcəklər.